Rusiya-Türkiyə birgə monitoring mərkəzinin heyəti atəşkəsə və Dağlıq Qarabağ münaqişəsi bölgəsindəki hərbi əməliyyatların yerinə yetirilməsinə nəzarət vəzifələrini davam etdirir. Rusiya hərbiçiləri Forpost və Orlan 10 pilotsuz uçuş aparatlarından istifadə edərək atəşkəs rejiminin monitoringini həyata keçirirlər. Bildirilib ki, birgə mərkəzin hərbi qulluqçuları davamlı olaraq pilotsuz uçuş aparatlarından idarəetmə mərkəzinə görüntülər alır. Burada hərbi texnika, personalın bütün hərəkətləri analiz edilir və tərəflərin təmas xəttini keçməsinin bütün faktları qeyd olunur. Birgə mərkəzin növbətçiləri əldə olunmuş razılaşmaların pozulması barədə məlumatları toplayır, ümumiləşdirir və yoxlayır. Dağlıq Qarabağ münaqişəsi tərəflərin əldə olunmuş razılaşmalara əməl edilməsi ilə bağlı məsələlər və ya problemlərlə bağlı şikayətlərə baxırlar.